Hörmətli izləyicilər, kanalımıza abunə olmağı və paylaşmağı unutmayın ki, bütün xəbərləri bizdən alasınız. Buyurun Aksakal, özümü təqdim edin. Mən Əhmədov Tahir Cavadoğlu, Şülü kəndindənəm, Ağcabədi rayonunun Şülü kəndindənəm. Birinci Qarabağ müharibəsinin iştirakçısıyam, müharibə veteraniyam, xidmətdə 50 olmuşam, müharibə 50-yəm. Amma müxtəlif çatışmamazlıq işlərimlə əlaqədar olaraq dəfələrlə rayon icra hakimiyyətinin başçısı Rahil müəllimə müraciət eləmişəm ərizələrlə. Baxılmayıb, qəbul eləmir məni. Vaxtım yoxdur, pandemiya xəstəliyi ilə əlaqədardır. Və bundan əlaqədar mənim heç bir müraciətimə baxılmayıb. Və bir dəfə də Mavini Rövşən Əhmədovun qəbulunda olmuşam. Katibəsi məni içəri buraxmadı. Dedi, Rövşən müəllim qəbul eləmir. Deyir, qəbul günüm deyil. Bundan əlaqədar səsə küyə qapıdan çıxdı ki, çıxsın, geçsin. Mən ona müraciət elədim. Mənlə gedə-gedə bir kəlmə. Nəhayət ki, məni o adam qəbul eləmək fikrində olmadı, qəbul də eləmədi. Şikayətiniz nədən ibarət? Mənim şikayətim 94-cü ildə qalxı sistemi dağılandan sonra bu ərazilər boş qaldığı üçün, həyətimin yaxın olduğu üçün. Bax, bu ərazidən gedir söhbət. Bu ərazidir, buradan belələrdir, doğusu tərəfə sənət təşdirilib, bizə bu ərazidir. Bəli. Bununla bağlı buraları suladıq, elədik, mal qoyunumuzu burada otardıq. Ki, boş sahədir də, kim də cəmat bura yaxın durmaq ki, bəli, bunun yaxınıdır. Bununla əlaqədər, buranın belə biz suarıb mal qoyunu otardığımıza görə, torpaq islahata gedəndə 98-ci ildə buranın bizim əlimizdə qozu güm tutub bizim ailədən 1 hektar 30 sot yer zərb çıxırdı. Və bugün də bu torpaqları bizim əlimizdən alıb satır, bələdiyə satır, Sovet sədri satır, bu bizə bəlli deyil. Amma torpağın səlahiyyəti bələdiyədədir də. Sovet sədri eləsə də, qeyrisi eləsə də, amma torpaq səlahiyyəti bələdiyənin funksiyasıdır. Bununla əlaqədar deyir ki, Qarabağ müharibəsinin 50-di birinci qrup. Qarabağ müharibəsinin 50 kimi onu Ağcabədi rayonunda 50-lərə tikilən evlərdən evdə veriblər, avtomobil də veriblər. Evin də axırıncı oğludur. Evin axırıncı olduğuna, oğlu olduğuna görə evi dədəsinin adında 70 illik evi çıxardıb, keçirdiblər. Bahisi qızının adına, Nişanə adlı bir qızın adına. Nişanə də Salamov, Eldəniz, Vəhlul oğlunun evində gəlindir. Buna baxmayaraq, Salamov Zilvqar Bəhəlloğlunun evində gəlin nişanəndə. Bunu atalıq hüququndan mərhum eliflər atanın evindən çıxardıblar ki, bunu Ağcabəddən ev verirlər. Evin axırıncı oğludur. Atıya baxan bundan başqa heç kəs yoxdur. Avtomobil də verirlər. Bu şəxsin bugünkü günə qədər həmi dayə pulu alır arvadına. Güya bu da baxımsızlıqdır. 2003-cü ildə buna birinci qrup 50 təyinlib. Bu 96-cı ildə Qazaxdakı 707 nömrəli hərbi hissəyə xidmətə çağırılıb. 7-ci aydan Qazaqda 707 nömrəli hərbi hissədə bu xidmət edib, əskəri xidmət. Əskəri xidmətdə naməlum səbəbdə, çünki 94-cü ilin aprelin 17-sindən mərhum prezidentimiz Heydər Əliyevin göstərişinin atəşkəs rejimi imzalandı. Buna baxmayaraq müharibə dayanıb. 98-ci ildə Qazaqda hansı müharibə, hansı erməni kəndində bunlar hücum eləyəndə bunlar yaralanıb və əl olublar. Buna baxmayaraq, bu kişiyə 98-ci ildə tərxis olunan, 6 ay sonra da tərxis olunan. Ondan sonra 2003-cü ildə bu əllər reabilitasiya mərkəzində bu adama xəstəxananın müdir mavini Xasay Məmmədovun adı ilə bu adama qulağın karlığı, qulaq gözün yaxşı görməməsi ilə birinci qrup 50 təyin eləyiblər. Olub birinci qrup Qarabağ 50. Günlərdə bu adam həmin evi bu torpağı ona deyir vermişik, sənətləşdirib. Bunun ölçüsünə Qaradiz region idarədən gəlib ölçü aparılmayıb. Ağcabədinin heç bir təşkilatla burada ölçü aparılmayıb. Buranı kim ölçüb, kimə veriblər? Nəyə görə mənim əlimdən alınır? Bunu mənə başa salan yoxdur. Mən xahiş eləm bunu kimin nəzdindədir? Bələdiyə deyirəm, bələdiyə oturur. Obisinin üstündə deyir, mənim xəbərim yoxdur. Kim verib, bilmirəm. Rayon icra hakimiyyəti verir, bunu da bilək. Mavini verir, bunu da bilək. Funksiya kimindir, bunu da bilək. Vəsiqəniz var cibinizdə? Var, bəli. Bəli. Bu da mənim vəsiqəm. Özür istəyirəm. Bu mənim vəsiqəm. Buyurun. Yox, yox, o veteranlıq vəsiqəm. Bəli, saatlərim. Buna mahkumə, hər əlim tutmuş, xadır bunu da. Elə belə tutsaz, görsə dəstdir. Bu mənim Daxili İşlər Nazirinin verdiyi
Qarabağlı Vəskəndir. Hə, siz polisiz olmuşsunuz? Bəli. Bu mənim Ağdam rayonunun Əllər Cəmiyyətinə verilmiş vəsiqəmdir. İndi siz buradan kimə müraciət edirsiniz? Mən bundan ölkəmizin prezidenti cənab Ali Başkomandanımız İlham Əliyev cənablarına. Birinci xanım olan Mehriban xanım Əliyevə dəfələrlə müraciət eləmişəm. Çünki bizim onlardan başqa varlıq qüvvəmiz, qüvvə sahibi onlardır. Xalqın qaydına qalan onlardır. Yerli məmurlar tanımır bizi. Baxmırlar, baxmaq istəmirlər. Yəni siz demək istəyirsiniz ki, bölgələrdə məmur öz başınalığı? Bəli, məmur öz başınalığı başalıb gedir. Başalıb gedir. Bizdə mənim kimi çoxları var. Yanımdakıların hamısının dərdləri var. Deyə bu yoldaşın dərdi var. Gör indi məmur öz başınalığı nə qədər olur. Buyurun, siz də özünüzü təqdim edin. Mən Quliyev Cavid İskəndərovam. Böyük Vətən Müharibəsi iştirakçısı olan oğlum Quliyev Zaura. Bir neçə dəfə torpaq haqqında müraciət eləmişəm bələdiyyə sədrinə. Vəsiqəm var. Bir neçə dəfə müraciət eləmişəm. Siz də Ağcabədi kənd sakini? Ağcabədi rayon üsullü kənd sakini Quliyev Cavid İskəndərov. Oğlum Quliyev Zaur. Cavid oğlum. Adım bir neçə dəfə müraciət eləmişəm bələdiyyə sədrinə. Torpa 8 sot, həyət yanı torpaq üçün. Bu da mənə deyib ki, çox nahiri gey vuruşursunuz. Çox nahiri. Bələdiyyəni sədir deyir. Bəli, vuruşmusunuz. Deyir, borcunuzdur. Bəli, bizim borcumuzdur. Üstündə yaşamaq da haqqımızdır. Borcumuz olduğu kimi vətən borcumuzu vermişik. Üstündə də yaşamaq haqqımızdır. Bir neçə dəfə müraciət eləmişəm. O da mənə rədd eləyib, rədd cavab verib. Sizin telefon nömrənizi deyərdiniz. Pul tələb eləyib. 780 050 ilə. 050 ilə. 67 17 67. Asaqqa, siz də telefon nömrənizi deyərdiniz. Bəli. Bəli. 336 17 47. Bir neçə dəfə müraciət eləmişəm. Pul tələb eləyib bizdən. Bizim də ona pulumuz yoxdur. Baxan yoxdur. Ağcabədi rayonunda, icra hakimiyyətində məmur öz başınalığı başalıb gedir. Yerli vətəndaşlar acından ölsə də, vurub ölsələrdə, kimsə döyüb ölsə də, vətəndaş mı, yolla gedən mi, kim olandan sonra Ağcabədi rayonunda qardaş, məmurlar tərəfindən vətəndaşın şikayətinə baxılır. Siz bayaqlar yollarınız haqqında danışırdınız. Bəli, bəli, bizim yollarımız çox bərbat haldadır. Bu kənd tarixi Pənahəli xanın qohum aqrəbəsinin vasitəsilə yaradılmış kənddir. Sonradan bu kəndin güclü ali savadlı şəxsləri olub. Bu kənd Cəlil Məmmədquluzadənin, Həmidə xanımın yaxın qohumu olan Hacı Həsən kişinin kəndidir. Kevli İskəndərin dədəsi Hacı Həsən kişinin kəndidir. Hacı Həsən kişinin qəbri Küsülü kənd qəbirsanlığındadır. Yəni bizim kənd sovetinin qarşısında bizim kəndin qəbirsanlığı yerləşir. Hacı Həsən kişinin özünün də qəbri, oğlu Kevli İskəndərin də qəbri, həmin qəbirsanlıqdadır. Amma baxın, düğünləri bizim kəndin, abadlığına da baxın, yollarına da baxın. Buyurun, görün mənim. Nəyi var? Oğlum zərər çəkmişlər siyahısındadır. İcra hakimiyyətinin stolun üstündə də yaralıların sırasında bəli, mənim oğlum var. Adı. Bəli. Tarih Zayev yazdığı kitabda da mənim oğlumun adı var. Həmin oğluma 8 sot yaşayış üçün həyət yanı torpa sahəsi istəyirəm. O da mənim belə özünkülərin adını hamısını sənədləşdirib, zəbt eləyib hamısını torpağın. Hansı ki yararı yerlər. Yararsız yerlərə də bizi yönləndirir. Yararı yerdə, bax buralar doludur hamısı. Hamısı özlərinin adı. Bələdiyyənin öz əsabasının adınadır. Siz kimə müraciət edirsiniz? Xahiş edirəm, mən də hörmətli prezidentimizə müraciət edirəm, Mehriban xanım Əliyevə müraciət edirəm, Müdafiə Nazirliyinə müraciət edirəm. İctimai dəstəyinə müraciət edirik, qardaş. Çünki o ictimai dəstəyi yaradıb ki, ictimai dəstək vasitəsilə xalqın narazılığı, xalqın çətinliklərini aradan qaldırmaq üçün kömək yaransın. Və xalqın sözünü ölkə başçısına, birinci xanımıza, vitse prezidentimizə çatdırmaq üçün ictimai dəstəkdən istifadə olunur. Biz bunu ictimailəşdirəcəyik və kanallarda paylaşacağıq, sosial şəbəkələrdə paylaşacağıq. Yəni, cənab prezident hər zaman deyib ki, vətəndaşların ictimai nəzarət güclü olsun, bizə məlumat verin, bizə siqnal ötürün. Bizim də borcumuz bundan ibarətdir ki, gəlib sizin kimi vətəndaşları ictimailəşdirək, fikirlərini cənab prezident görsün. Qarşı tərəfi də biz buradan dinləməyə hazırıq, haçan desələr, biz də onların fikirlərini işıqlandıra bilərik. Bir neçə dəfə icra hakimiyyətinin qaynaq xəttinə müraciət eləmişəm, zəng vurmuşam. Yenə də ona baxmayaraq mənə cavab verilməyib. Verilməyib yerinə. Xahiş edirəm, köməkdarlıq eləyəsiniz. Ağcabədi rayonu Sürü kəndi tərəfindən. İndi mən bu yolları da gəlin birlikdə çəkirəm. Bir şeydə qeyd edirəm. Mən artıq təzədən xahiş edirəm ki, bu Qarabağ müharibəsi 50 olan bir şəxs, bu torpaq kim tərəfindən ona
kim tərəfindən ona sənədləşdirib verilib? Hansı dövlət qurumu bunu sənədləşdirib? Burada heç bir sənədləşmə yoxdur. Mənim əlimdən nə səhvə görə? Müharibə iştirakçıdır, mən də müharibə iştirakçıyam. Müharibəlidir, mən də müharibəliyəm. Məndən çox da mənim 26 yaralım olub. Onun 17-si, 7-si ölüb, 19-u durur. Axtarıb araşdıra biləsin, siyahısını da verirəm. Mənim iş yerimdə 34 ölən 130 yaralı olub. 4-ü milli qəhrəmandır. Araşdıra biləsin. Amma günləri Ağcabədə rayonunda hər hansı veteranlar, əlillər üçün olan bir tədbirdə mənim nə xəbərim yoxdur, nə də maddə deyilmir. Güya ki, belə bir şəxs olmuyor. Siz bu yollardan danışın. Bu yollardan nə vaxt, axını deyəm, hava təmin olunur? Gəlin, bizim kəndin yolları. Gəlin bəri. Bəli, bizim kəndin yolları. Bəli. Əgər sizin kimi dövlət qurumlarına, strukturdan gəlib olayan olanda tez buralara qreydir salırlar. Bir neçə günə sonra qreydir hədədir. Adı oldu ki, yolda təmir gedir. Bütün Ağcabədinin kəndlərinin hamısı asfaltlandırılıb. Amma bu boyda qədim tarixi olan kəndin biz dillərində deyir ki, Şah Pənahəli xanın qurduğu ərazidir. Bu kəndin bünövrəsi, qohum müharibəsi. Yəni yollar çox bərbat vəziyyətdə. Cavan günlərdə heç maşın sürməli deyil. Sürüb ki, maşını kəndin bütün yollarını araşdıra bilərsiniz. Xahiş edirəm, bu cəmaatda sizin yazığınız yazsın. Bu kənddə olan yararlı torpağın hamısını bələdiyyə sədri sənədləşdirir. Kimin adına sənədləşdirir? Öz əsabasının, özümkülərin son bu 20 günün içində Xoradizlə Bərdəyin arasında rəsat oldu, hamısını sənədləşdirir. İndi mən 8 sotdan ördüm. Bunu işləm araşdırır. Axırıncı, yəni öz fikrinizi deyin ki, mən müraciət edirsiniz. Biz artıq təcrübə xahiş edirik gəlişimizdən sizdən. Biz ölkə başçısına, müraciətimiz ölkə başçısıdır. Vitse prezidentimizin mehribanı. Çünki ölkənin qaydına, vətəndaşlarının qaydına qalan bu şəxslərdir. Yerli məmurlar vətəndaşları tanımırlar. Mən xahiş edirəm, bizim çətinliyimizi, çəkəcəyimiz əziyyəti, görəcəyimiz əziyyətləri xahiş edirəm, ölkə başında çatdır. Bu boyda kəndin, bu boyda kəndin 55 hektar... Həmin bu vətən müharibəsi olan uşağın, iştirakçısı olan uşağın dayısı da şəhiddir. Bax bunu. Ona baxmayaraq, bələdiyyə sədri deyir ki, o şəhid sayılmır. Birinci Qarabağ müharibəsində şəhid olanlardan. Bu boyda kəndin 55 hektar görüş sahəsi var. Oldu, çox sağ olun, təşəkkür edirik. Biz bunu ictimailəşdirəcəyik. Yenə də biz buradan qarşı tərəfi də dinləməyə hər zaman hazırıq. Çox sağ olun, təşəkkür edirik. Sağ olun, mən xahiş edirəm bu kəndin, bax, bir deyək gələcəyi olan bu körpələri, bax, çöğün operatör kimi bu kəndin körpələrinə bunlar. Bu kəndin körpələri yazıqdır. Biz ölüb gedəcəyik. Varıbunlar bizim yorumuzun üstünə torpaq döyüsünlər ki, bizə bir gün ağırlayıb gedirdiniz də. Bu boyda kətdə bəlkə ağır hadisəsi olan olanda xəstəxanaya maşın sürüb gedib çatıra bilmir. Oldu, sağ olun, təşəkkür edirəm. Çox sağ olun, minnətdarım.